daş üstündə gülləri dindirdim. Qazamatda sandım onları. Hərdən su tökülə, tökülməyə. Sınağa çəkilmişdi güllər. Hər yan qara məzar, qeyri güllər ağlar. Başı qara bağlananlar, ağlayıb sızlayanlar. Güllər sınanmış qəbir üstə səpələnən göz yaşı ilə sulanırlar. Harayları vardı, duymaq gərəkdi. Zindanda gül olurmuş, lap hər rəngdə. Nə deyim bunlara? Asta olun, əzəllər. Bircə sözüm var sizə, qoymayın sizi üzələr, başqa məzara düzələr. Ay gözəl güllər, qoruyun ruhları, ağlar insanları. Azad olun qəbristanlıqdan, çıxın dağlara, təpələrə, yayılın yaylaqlara. Azad olun əzabdan, duzlu sular yumasın sizi, boynunuzu bükməyin. Gözəlliyinizi tərk etməyin. Qoyun yağışlar yusun sizi. Sevənlər, sevilənlər dərsin, bir-birinə göndərsin. Qatılmayın məzarlara. Oxşamayın qərənfilə. Oxşamayın.